Salam, Müharibə Xəbərlər proqramı efirdədir. Studiyada sizin üçün Rəmiliya Əliyeva işləyir. Nazirlər Kabinetində dəyişikliklər olacaqmı? Bu suala hakim partiyanın üzvləri də cavab verməkdə çətinlik çəkirlər. Parlament əksəriyyətinin üzvlərinin sözlərinə əsasən Gürcü Arzusunun sədri Bidina İvanişvili dəyişikliklərin anonsunu edib, lakin bəhsi keçən dəyişikliklərin hökumət tərkibinə şamil olunub-olunmaması hələlik bəlli deyil. Yayılan məlumatlara əsasən yaxın gələcəkdə infrastruktur, müdafiə və maliyyə nazirləri vəzifələrini tərk edəcəklər. Prezident administrasiyasında 140 nəfər əməkdaş yerinə 60 nəfər fəaliyyət göstərəcək. Kəşfiyyat fondu da ləğv olunur. Administrasiyanın maliyyələşdirilməsinə ayrılan məbləğin miqdarı da azaldılacaq. Bəhsi keçən bu dəyişikliklər dövlət büdcə layihəsində öz əksini tapıb. 2019-cu ilin büdcə layihəsinin 3-cü təqdimatında əsasən prezidentin kəşfiyyat fonduna maliyyə vəsaiti ayrılmayıb. 2018-ci ildə fondun büdcəsi 5 milyon lirəni təşkil edirdi. Gələn il isə göründüyü kimi fond maliyyələşdirilməyəcək. Büdcə layihəsinə əsasən prezident administrasiyasına ayrılan məbləğin miqdarı da azaldılacaq. Əgər 2018-ci ildə administrasiyanın büdcəsi 9,8 milyon lari idisə, gələn il bu rəqəmin 6 milyon lari olacağı gözlənilir. Brüsseldə NATO Xarici İşlər Nazirliyi açılıb. Bugün Şimali Atlantika Şurasının görüşündə Gürcüstan və Ukrayna Xarici İşlər Nazirləri də iştirak ediblər. Alyans həmkarları ilə birlikdə Qara Dəniz regionundakı problemlər və Rusiya aqressiyası ilə bağlı müzakirə aparıb. Onlar bir daha Ukrayna və Gürcüstana dəstək ifadə ediblər. Tbilisidə bugündən nizam-intizam qaydalarına nəzarət edən məmurlar fəaliyyətə başlayıblar. Bu kriminal polis bölməsinin yeni qoludur və zamanla indiki qurumun yerini tutacaq. 40 məmur bugün hətta and da içiblər. İlk mərhədə onlar Tbilisidə işləyəcəklər, daha sonra isə ölkə miqyasında onlar fəaliyyət göstərəcəklər. Nizam-intizam qaydalarına nəzarət edən məmurlara Daxili İşlər Naziri müraciət edərək onların peşələrinin əhəmiyyətini vurğulayıb. Parlamentin prosedur məsələləri komitəsinin iclasında reqlamenta ediləcək dəyişikliklər müzakirə edilib. Tamar Çuqoşvili dəyişikliklər paketini ikinci dinləmədə təqdim edib. Reqlament layihəsinin maddələrinin müzakirələrində müxalifət partiyalarından heç kim iştirak etmirdi. O ki, qaldı dəyişikliklərin məzmununa reqlament layihəsinə əsasən qanunvericilik orqanının nəzarətçilik funksiyası daha da artırılır və müvafiq olaraq nazirlər parlamentə tez-tez gələsi olacaqlar. Bununla yanaşı baş nazir ildə bir dəfə parlament qarşısında hesabat verir. Olacaqdır. Həmçinin bəhsi keçən təşəbbüs parlamentin paytaxtda fevral ayından etibarən tam fəaliyyət göstərməsini də nəzərdə tutur. Avropalı Gürcüstan Partiyasının üzvü Eleni Xoştariya brifinqdə qeyd edib ki, seçki sisteminin dəyişdirilməsi və seçkilərin professional sistemə keçisi üçün bütün müxalifət partiyaları birləşməlidirlər. Onun sözlərinə əsasən birləşmiş müxalifətin vaxtından əvvəl parlament seçkilərinin keçirilməsi ilə bağlı tələbi qanunidir. Lakin əsas olan odur ki, hökumət balanslaşdırılmış hakimiyyət fikri ilə razılaşsın. Bəhsi keçən məsələ isə hazırda fəaliyyət göstərən seçki sistemi ilə heç cür uzlaşmır. Eleni Xoştariya onu da əlavə edib ki, siyasi böhrandan çıxmaq üçün hökumətin müxalifət partiyaları ilə dialoqa yanaşmaması olduqca təəssüf doğurucu bir haldır. Hakim partiyasının üzvlərinin bir hissəsi düşünür ki, birləşmiş müxalifətlə dialoq qurmaq Mixail Saakaşvili ilə dialoq qurmağa bərabərdir. Levan Qoqiçayşvilinin sözlərinə əsasən müxalifətin son zamanlar inqilab abu havası yaratması və ölkədə destabilizasiya yaratmaq cəhdlərində Saakaşvilinin imzası var. Birləşmiş müxalifətin üzvləri bazar günü Rustavelidə keçirilən nümayişlərdə seçkilərin nəticələrinə etiraz ediblər və hökumətdən ölkənin böhran vəziyyətdən çıxarmaq üçün xüsusi komissiyanın yaradılmasını tələb edərək onlara 2 həftə vaxt veriblər. Rusiya Xarici İşlər Naziri Gürcüstanla bağlı ona ünvanlanmış suala işıqlar söndüyünə görə cavab verə bilməyib. Hadisə Moskvada Beynəlxalq Könüllülər Forumunda Rusiya Xarici İşlər Naziri çıxış edərkən baş verib. Rusiyalı diplomata Gürcüstanla əlaqələrin yaxşılaşdırılması perspektivi ilə bağlı sual veriblər. Sergey Lavrovun da qeyd etdiyi kimi Rusiya-Gürcüstan əlaqələrinin yaxşılaşdırılmasına dair proqnozlar deyil də real faktlar var. Bu faktlardan biri də Rusiya və Gürcüstan şəhərləri arasında həyata keçirilən aviareyslərdir. Lakin Lavrov suala tam cavab verib qurtara bilməyib. Əvvəlcə onun mikrofonu keçib, daha sonra isə zalda işıqlar sönüb. Bundan sonra o səhnəni tərk edib. Qriqol Vaşadze bugün Rustaviyə gedib. O, Milli Hərəkatın ofisində onu dəstəkləyənlərlə və partiya liderləri ilə görüşüb. Vaşadzenin sözlərinə əsasən, o əhaliyə öz minnətdarlığını bildirmək məqsədi ilə onlarla görüşüb və insanlara gələcək fəaliyyət planını təqdim edib.
Dövlət Təhlükəsizlik Xidməti əzcaçı narkomaniyası işi ilə bağlı böyük miqdarda rüşvət almaqda ittiham olunan bir şəxsi yaxalayıb. O, MMC Regional Səhiyyə Mərkəzinin direktorunun müavinidir. İstintaq nəticəsində müəyyən edilib ki, Tbilisi və Qoridə psixotrop dərman vasitələri nəzarətçi şəkildə satılırmış. Bəsi keçən aptek direktorları və əzcanə sahiblərinə gəlir məqsədi ilə icazə şərtlərini kobud şəkildə pozaraq müvafiq reseptlər olmadan psixotrop dərman vasitələrini qanunsuz şəkildə satırlarmış. Dövlət Təhlükəsizlik Xidmətinin Antikorrupsiya Agentliyinin əməkdaşları bu məsələ ilə bağlı 21 şəxsi hüquqi məsuliyyətə cəlb ediblər. Onlar qanunsuz sahibkarlıq fəaliyyəti və psixotrop dərman vasitələrinin reseptsiz satışı nəticəsində 4 milyon 94.709 lari gəlir əldə ediblər. Qvemokardidə 2600 hektar kənd təsərrüfatı sahəsi suvarma suyu ilə tam təmin olunacaq. Ətraf mühiti müdafiə və kənd təsərrüfatı Nazirliyi İmir Həsən suvarma sistemini və magistral su kanalının reabilitasiya işlərini aparır. Layihə çərçivəsində Maşavera çayından ayrılan su kanalının sement örtüyü yenidən çəkiləcək və kanalın ətrafı müvafiq mexanizmlərlə yenidən quraşdırılacaq. İmir Həsən magistral su kanalının 5 kilometr bərpa olunacaq. Qrund suları üçün nəzərdə tutulan kiçik kanalların üzərinə dəmir örtük çəkiləcək. Kanal üzərində nəqliyyat vasitələri və piyada körpüləri salınacaq. Su qovşağı yenidən təmir ediləcək. Varketil metro stansiyasında layihə işləri yenidən başladılacaq. Bununla bağlı bəyanatı Tbilisi Meri Kaxakaladze şəhər hökumətinin iclasında verib. Onun sözlərinə əsasən, Milli Ekspertiza Bürosu layihə sənədlərində əksikliklərə rast gəlib və əlavə təhqiqatlar aparılacaq. Bundan sonra isə yenidən bərpa işlərinə start veriləcək. Kaladze onu da əlavə edib ki, gələn il 8 metro stansiyasında yenidən qurma işləri aparılacaq və sonrakı illərdə digər stansiyalarda tam təmir olunacaq. Omega qrupundan bildiriblər ki, onların heç bir vergi borçları yoxdur və buna baxmayaraq onlar hələ də siqaret istehsalı üçün lazımi aksiz markaları əldə edə bilmirlər. Şirkətin baş meneceri Levan Aqdqomelaşvilinin sözlərinə əsasən 12 noyabrda şirkət aksiz markaları ilə bağlı sifariş göndərib və gəlir xidmətindən təsdiqləmə ilə bağlı onlara yazılı bildiriş də gəlib. Daha sonra isə sifarişin ləğv olunması ilə bağlı növbəti bildiriş gəlib. Onun sözlərinə əsasən aksiz markalarının əldə olunması məqsədi ilə şirkət 3 dekabr tarixində yenidən sifariş hazırlayıb, yeni sifarişin təsdiqi və ləğvi ilə bağlı hələlik heç bir məlumat yoxdur. Ninots Mindada baş vermiş cinayət hadisəsində ittiham olunan şəxsin evini həm kəndliləri yandırıblar. Təxminən 300 ədək insan ittiham olunmuş şəxsin nəqliyyat vasitəsinə də hücum edərək onu yandırmağa çalışıb. Baş vermiş hadisə ilə bağlı Daxili İşlər Nazirliyində 187-ci maddənin 2-ci bəndi ilə cinayət işi açılıb. Bu isə başqasının şəxsi əşyasına zərər verməyi nəzərdə tutur. Fokada kənd mərkəzində 33 yaşlı kişi 3 dekabr tarixində öldürülüb. Kənd sakinlərinin sözlərinə əsasən onu həmkəndlisi öldürüb. Polis hadisədən 1 saat keçməmiş cinayətkarı qəsdən adam öldürdüyünə görə həbs edib. Qurumdan verilən məlumata əsasən tutulmuş şəxs törətdiyi əməli etiraf edib. Cari ilin yanvar-noyabr aylarında Gürcüstana səfərlərin sayı 8 milyonu keçib. Ötən ilin eyni dövrü ilə müqayisədə 10,6% artım müşahidə olunur. Bu, Milli Turizm Administrasiyasının rəsmi məlumatıdır. Yanvar-noyabr aylarında daha çox ziyarətçi Rusiya, Azərbaycan, Ermənistan və Türkiyədən gəlib. İl 3 rübdə Gürcüstanın turizmdən əldə etdiyi gəlirin miqdarı 6 milyard 400 milyon larını təşkil edib. Gürcüstanda mövcud psixososial reabilitasiya sistemi və sistemdəki problemlər. Bəsi keçən məsələlər barəsində mütəxəssislər xüsusi konfransda müzakirə aparıblar. Vurğulanıb ki, maddə bağımlı şəxslər üçün hazırda bir reabilitasiya mərkəzi fəaliyyət göstərir. Bu isə Qremdə yerləşir. Onların fikrincə, bu yetərli deyil və layihənin ikinci fazasının həyata keçirilməsi planlanır. Bu isə dərmanla bağlı şəxslərin cəmiyyətə yenidən inteqrasiyasını və reabilitasiya xidmətlərini nəzərdə tutur. Layihə Hollandiya Xarici İşlər Nazirliyinin, Hollandiya Beynəlxalq Maliyyə Təşkilatının və yerli təşkilatların dəstəyi ilə həyata keçirilir. Bakuryanidə yeni magistral yolunun tikintisi davam edir. Layihə Avropa İnvestisiya Bankının maliyyə dəstəyi ilə həyata keçirilir və ümumi dəyəri 6 milyon larını təşkil edir. Layihə çərçivəsində 3 kilometrlik yolun çəkilməsi planlanır. Xatırladaq ki, əlavə magistral olmaması səbəbilə Bakuryanidə tez-tez xaçlar yaranır, turistlər və yerli əhali bir yerdən başqa bir yerə gedərkən əziyyət çəkir və problemlərlə qarşılaşırdılar. İşlər başa çatdıqdan sonra bu problem tamamilə aradan qaldırılmış olacaq. Aparılan işlərlə
İnkişaf Fondunun icraçı direktoru yerindəcə tanış olub. Bakuryani də yeni yolun çəkilməsi prosesi 2019-cu ilin yazında başa çatacaq. Böyük Britaniyanın baş naziri Theresa May Rusiya tərəfindən Ukrayna gəmilərinin və dənizçilərinin tutulmasına görə Moskvaya ünvanlanmış sanksiyaların daha da sərtləşdirilməsini dəstəkləyib. Bununla bağlı bəyanatı Theresa May Britaniya parlamentində çıxış zamanı səsləndirib onun sözlərinə görə Ukrayna gəmilərinin zəbt edilməsi onu elə də təəccübləndirməyib. Çünki bu Rusiyaya tipik bir hərəkətdir. O Rusiyanı Ukrayna gəmilərini azad etməyə və Azov dənizində yaranmış vəziyyətin tez bir zamanda normallaşmasına səslədi. Rusiya tərəfi Kerç boğazında Ukrayna gəmilərini və 24 Ukraynalı dənizçini 25 noyabr tarixində əsir götürmüşdü. Moskva dənizçiləri sərhədin qanunsuz keçməkdə ittiham edir. Hətta onların bəziləri barəsində ilkin həbs hökmü də çıxarılıb. Gürcü şagirdləri Avropa Nüvə Araşdırmalar Təşkilatında olublar. Çerinə baxır zaman informasiya məqsədi ilə mühazirə də oxunub. Mühazirədə şagirdlərə Çerində aparılan tədqiqatlar barəsində geniş məlumat verilib. Şagirdlər məşhur Globus sərgisində də olublar və tanınmış gürcü alimin Aleksandra Mestvirişvilinin eksperimentləri ilə də tanış olublar. Texnologiya elmləri ilə maraqlanan şagirdlər Gürcüstan Təhsil, Elm və Mədəniyyət və İdman Nazirliyinin layihəsi çərçivəsində Çerinə, yəni Avropa Nüvə Araşdırmalar Təşkilatına göndəriliblər. Bu sizə çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.